Fevral ayının 4'ü. Bəli, ayın 4'ü biz. Bizim üçün ən əziz, bizim üçün ən özəl günlərdən birincisi. Sevgililər gününün demək olar eynisi. Fevral ayının 4'ü. 20-56. Xatirəmdə nə qaldı? Dərdi qəmim yox oldu. Sevinc hissim çoxaldı. Bütün gözəl anları özəl günlərə elədik özəl yaddaşımızdə. Kədər bizdən uzaqda, sevinc göz yaşımızda. Səssizliyən sevdiyim, sənsizlik mənlik deyil. Hər şey səninlə gözəl, sənsiz günüm gün deyil. Bir şeyi anladım ki, sənsiz ölmək olarmış, yaşamaq mümkün deyil. Sənə səndən düşünüb, yazdıqca doymur adam. O qədər gözəlsən ki, hərdən mən səni sevməyə də qıymıram. Bu eşqdən soyumuram. Fevral ayının 4'ü, fevralın 4'ü və biz. Sevgililər günümüz.